bugün Bakı Şəhər Halqası Əməliyyat Şirkəti ilə Formula 1 Şirkətlər Qrupu arasında Azərbaycan Qran Prisinin keçirilmə müddətinin uzadılmasına dair yeni müqavilə imzalanıb, gələn başa çatmalı olan müqavilənin müddəti 2023-cü ilə dək artırılıb. Əslində, ölkəyə faydalar adlı beynəlxalq konferans çərçivəsində Gənclər və İdman Naziri Azad Rəhimov və Formula 1 Şirkətlər Qrupunun baş icraçı direktoru və idarə heyətinin sədri Chase Carey'in iştirakı ilə Formula 1 üzrə Azərbaycan Qran Prisinin keçirilmə müddətinin artırılması ilə bağlı mərasim təşkil olunub. Tədbirdə ilk olaraq çıxış edən Gənclər və İdman Naziri yeni müqavilənin imzalanmasının heç vaxt mübahisəli məsələ olmadığını diqqətə çatdırdı. Bu, bizim üçün qürur verici hadisədir. Hər ötən il dünyanın dört bir yanından Bakıya daha çox avtoidman həvəskarı təşrif buyurur və biz çox şadıq ki, dünya avtoidman ictimaiyyəti xüsusilə Azərbaycan Qran Prisinə böyük maraq göstərir. Müqavilənin uzadılması nəticəsində yerli və regional biznes qurumları Formula 1 qlobal platformasından daha çox faydalanmaq imkanına sahib olacaqlar. Digər tərəfdən yarış həvəskarları daha çox əyləncə imkanı əldə edəcəklər. Bunun nəticəsində biz öz kommersiya gəlirlərimizi maksimum səviyyədə artıra biləcəyik. Bu fürsəti nəzərə alaraq deyə bilərəm ki, müqavilənin uzadılması bizim üçün heç vaxt mübahisəli məsələ olmayıb və biz böyük məmnuniyyətlə bu ilki yarış daxil olmaqla daha 5 yarışa ev sahibliyi etməyə hazırıq. Formula 1 Şirkətlər Qrupunun baş icraçı direktoru Chase Carey Azərbaycanın Formula 1 üçün ideal məkan olduğunu xüsusilə vurğuladı. Çox şadıq ki, bu müqavilənin yeniləməklə biz Azərbaycan Qran Prisini daha bir neçə il ərzində Formula 1 üzrə dünya çempionatının yarış təqvimində görə biləcəyik. Azərbaycan Qran Prisi hər dəfə yaratdığı gərgin mübarizə və həyəcan dolu anlarla çox qısa müddət ərzində mövsümün ən məşhur yarışlarından birinə çevrilə bildi. Göz oxşayan Bakı şəhəri isə mükəmməl yarış üçün möhtəşəm ab-hava təqdim edir. Bu baxımdan bütün avtoidman həvəskarlarını möhtəşəm yarışı qaçırmamaq üçün Formula 1 Azərbaycan Qran Prisinin həyəcanını yaşamağa dəvət edirəm. Daha sonra Azad Rəhimov və Chase Carey Formula 1 üzrə Azərbaycan Qran Prisinin müddətinin 2023-cü ilədək artırılmasını nəzərdə tutan yeni müqaviləni imzaladılar.